hakimiyyətinin hüquq mühafizə orqanlarının rəhbərləri bilirsiniz, Tərtər rayonu 50 kilometr təmas xəttində ərazimiz var. Orada yaşayış məntəqələrimiz var. Yəni yaşayış məntəqələrimizin hamısında əhali öz yerindədir. Hamısı əkinlə, biçinlə, malqarayla bütün təsərrüfat işlərlə məşğul. Heç birinin heç bir problemi yoxdur. Amma gündüz saatlarında ateşkəs pozurdu. Onlar təsərrüfatla deyirlər məşğul ola bilmirik. Qorxudan yəni küçəyə çıxmaq. Belədir ki, o təmas xəttinə yaxın olan kəndlərdə bəli vardı. Biz orada torpaqdan bənd vurulub 6 metr hündürlüyündə. Yəni bu da cəmaatın təhlükəsizliyini təmin edir. Hansı tərəfə? Qapalı kəndlərində, Qaziyan kəndində, digər kəndlərdə də, yəni hansı ki təmas xəttinə yaxın olan kəndlərdə hamısında bənd vurulub. Nəsə olsa ciddi bir hücum. İnsanları yığmağa hər hansı bir yer varmı? Onların qorumaq mümkün olacaq mı? Azərbaycan əsgəri, Azərbaycan ordusu hər qarış torpağımızı qorumağa qadirdir. Heç elə bir şey halda olmayacaq. Yox, tutaq ki, oldu da. Olmayacaq.